Son dəkə Tovuzda cəbhə xəttində son vəziyyət necədir? Bununla bağlı Müdafiə Nazirliyindən rəsmi açıqlama gəldi. Müdafiə Nazirliyindən bildirilib ki, Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz istiqamətində iyulun 13-ünə keçən gecə əzində də gərginlik davam edib. Artilleriya, mina atan və tankların tətbiqi ilə gedən gecə döyüşlərində bölmələrimizin dəqqət açışı ilə düşmənin dayaq mənziləgəsi, artilleriya qorğuları, həmçinin hərbi hissəsi ərazisində avtomobil texnikası və canlı qüvvəsi məhv edilib. Dövişdə Azərbaycan ordusunun hərbi qulluqçusu baş leytenant Mahmudov Rəşad Rəşid oğlu, həyf ki, şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi də şəhidin ailəsinə başsağlığı verir və səbir diləyir. Allah rəhmet eləsin. Hazırda əməliyyat şəraiti qoşunlarımızın nəzarəti altındadır. Düşmənə qarşı cəza tədbirləri həyata keçirilir. Düşmən tərəfi itkiləri barədə məlumatları gizlədir. Əziz dostlar, videonu maksimum şəkildə like edək ki, Azərbaycan xalqının Azərbaycan əskərinə olan dəstəyini hər kəs görsün. Çünki bu tip videoları ermənlər görüb dislike edirlər. Dəqiq və rəsmi məlumatlar üçün Milli Xəbər Kanalına abunə olun. Fikirlərinizi kommentlərdə bildirin. Milli Xəbər Müdafiə Nazirliyinin istinadından təqdim etdi.